Yaxşı baxın. İndi məni göstərəcəklər. Əjdər Həmidov ekran qarşısından çıxmaq üçün əvvəlcə doğulduğu Şabran rayonunun Aygünlü kəndindən Bakıya İnciklər İnstitutuna gəldi. Daha sonra Sumqayıt Dövlət Milli Musiqili Dram Teatrına yollandı. Sumqayıt Teatrında Lənkəran xanın vəziri də oldu. Bəxt üzüyündə Milis də, adamın adamında Məlik də. Tali onu Akademik Milli Dram Teatrına da gətirdi. Qasım gəlir! Onun kinoya ilk gelişi de təntənədə oldu. Sənət sevgisine Qasım kimi sadiq kaldı. Başını həmişə dik tutdu. Çünkü o özünə kişi sözü vermişdi. Məsələ qəhrəman olmaqda deyil. Zərbəçi olmaqda deyil. Məsələ kişi olmaqdadır. Axayıbdır yoldaşlar. Yalancı adamdan da qəhrəman olar. Əjdər Həmidov istər həyatda yaxınlarına, istərsə də sənətdə qəhrəmanlarına həmişə səmimi oldu. Çünki o, təpədən dırnağa inam içində idi. Yaratdığı qəhrəmanlarını isə ona ilk növbədə rejissorlar inandırırdı. Если режиссера постановщика вызывает директор киностудии, значит наступают прекрасные времена. Görkəmli rejissor Vaqif Mustafayev, Əjdər Həmidovla yer də göy arasında hər şey yaxşılığa doğru deyib, milli bomba ilə yoxlamaya da çıxıb. Rejissor söyləyir ki, Əjdər Həmidovla işləmək heç də çətin deyildi. Əjdərlə işləmək asan idi, asan idi. Çünki o, bilirsiniz, nətər deyimsə, ona görə yox ki, mən onun gözünün odunu almışdım bir rejissor kimi. Ona görə ki, o çox istəyirdi, o bilirdi ki, mən bilirəm, o bilmir. Bax, onu bilirdi ki, mən bax, bu deməli, filmi ondan yaxşı bilirəm, çünki film mənim filmimdir. Mən bu rolu daha yaxşı istəyirəm, çünki bunu mən yazmışam. Ha? Ona görə qulağı asırdı, bax belə, mən nə deyirdim, onu eləyirdim. O inanırdı mənə. Əjdər Həmidovun ürəyi dolu idi, çünki deməyə həmişə sözü vardı. Mən sənə çoxdan demək istəyirəm ki... Nəyi demək istəyirsən? Sənə demək istəyirəm ki, mən vətəni çox sevirəm. Elə vətən də görkəmli aktyorunu çox sevir. İndi onun yeri unudulmaz xatirələrə və bir də silinməz kinolentlərə düşdü. Allah rəhmət eləsin. Əjdər Həmidovun ruhuna ehtiramla Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri. Jal.